Dostlar salam, hər vaxtınız xeyir olsun. Yenidən qarşınızdayıq. Bugünkü video dərsim ədədi silsilə barəsində olacaq. Ümumiyyətlə bilirik ki, bir çox ardıcıllıq var. Onlardan biri də ədədi silsilədir. Lövhədə gördüyünüz kimi bir ardıcıllıq qeyd etmişəm. Məhz bu ardıcıllıq da ədədi silsilədir. Niyə ədədi silsilədir? Hardan biliriz ədədi silsilədirsə, bu arada birazdan danışacağım. Ədədi silsilənin birinci hədd olaraq bu formada yazılır. Məsələn, ədədi silsilənin birinci hədddir, üçdür. Məsələn, dördüncü hədddir, yəni A4-üm 12-dir. 8-ci həddim 24-dür, bu formada yazır. Yəni, bizə deyilsək ki, ədədi silsilənin 8-ci həddi deyəndə A8 olaraq yazırıq. Məsələn, burada bu ədədi silsilədir, 8-ci həddi neçədirsə, onu da qeyd etmişəm, 24-də bərabərdir. Bu ona görə ədədi silsilədir ki, dostum, az öncə dediyim, baxanda görürəm ki, hər bir həddi digərindən eyni vahid çoxdur və yaxud da eyni vahid qədər azdır. Yəni ki, bu ədədi silsilədə eyni vahid qədər çoxdur. Hər biri digərindən nə qədər çoxdur, dostlar? 3 vahid. Haradan bildim deyirsə, deyirsiniz ki, nə var ki burada? 6-dan 3-ü çıxıram, 3-ü tapıram və yaxud da 12-dan 9-u çıxıram, 3-ü tapıram və yaxud 27-dən 24-ü çıxıram, 3-ü tapıram. Məhz buradakı 3-lər görürəm ki, hər bir stabildir. Məhz bu ədədi silsilə budur. Yəni, eyni vahid qədər çoxdur. Yəni, bu tapdığım bu 3-lər əslində D gedir. D. Silsilə fərqi. Adı da budur, dostlar, qeyd edin, silsilə fərqi. Yəni, silsilə fərqi, məsələn, D-si 3-ə bərabərdir demək. Yəni, bu ədədi silsilə hər bir həddi digərindən 3 vahid böyükdür deməkdir. Yəni, bu cümlə onu ifadə edir. Bunu A1-lə yazsaq, məsələn, 6-dan 3 çıxmışam, dolayısıyla nə deməkdir? Baxın, diqqətlə baxın, A2 çıxılsın, A1 D-yə bərabərdir və yaxud da ki, 12-dən 9-u çıxmışam. A4 çıxılsın, A3 D-yə bərabərdir və yaxud da 27-dən 24 çıxmışam. Yəni, A9 çıxılsın, A8 D-yə bərabərdir. Yəni, bu qənaətə gəlirik ki, ümumiyyətlə, həddləri bir-birindən çıxaranda bizə nə verir, dostlar? D-ni verir, bunu unutmayın. Burada bir incə məqama toxunaq ki, məsələn, burada görəm ki, hər bir hədd arasında ardıcıldır, düzdürmü? Amma hər zaman belə düşməyə bilər. Məsələn, deyə bilər, A10 çıxılsın, A3. Çıxmazsa 100% nəyi verir? Aferin, D-ni verir. Amma neçə D-ni verəcək, dostlar? 10-dan 3-ü çıxacaq, 7 D-ni verəcək. Və yaxud da ki, burada yazar. Məsələn, A8 çıxılsın, A6. Neçə edəcək? Çıxmazsa, təkrar edirəm, D-ni verəcək. İndekslərini çıxacaq, 8-dən 6-ını çıxacaq, 2 D-ni bizə verəcək. Məsələn, burada göstərək ki, konkret bu ədədi silsilədən danışıramsın ki, həqiqətən tapaq. Tutaq ki, mənə deyir, baxın, A10-un 10-cu həddi neçədir? 30. Bax, yazacam 30, çıxılsın. 3-cü həddi neçədir? 9. Bərabərdir neçəyə? 7 D-yə. Narazılıq var, yoxdur ki, yəqin ki. 30-dan 9 çıxacam, edəcək 21 bərabər 7 D. D-yi də burada rahatlıqla 3 tapdım. Görürüz, konkret bu ədədi silsilədə fərqi yoxdur. D3-dür və yaxud da burada göstərsəm, A8-dən 6, yəni 8-ci həddim 24-dür, 24 çıxılsın, 6-cı həddim 18-dir, bərabərdir 2D-yə, 24-dən 18 çıxacam, 2D bərabərdir 6, D 3-ə bərabər. Yəni, istənilən halda bu ədədi silsilə üçün, ümumiyyətlə ədədi silsilə üçün D-ni tapa bilər. Yəni, o şərt deyil ki, hər zaman arasındakı fərq eyni olsun. Məsələn, deyə bilər, A20 çıxılsın, A15. Çıxmazsa bir kərə D-ni verir. Yəni, 20-ci həddən 15-ci həddini çıxacaq. Neçə eləyəcək? 5 D-ni verəcək. İndi test toplusunda buna bənzər suallarla işləyək ki, sizin beyninizə daha da yatqın olsun və sual özünüz işləyib tapa biləsiniz. Test toplusundan 19-cu sual. Demək, A15 çıxılsın, A6 bərabər 81 olarsa, silsilə fərqini tapın. Yəni, dolayısıyla D-ni tapın. Dediyimiz kimi çıxmazsa D-ni verəcək, neçə D-ni verəcək, indekslərdən çıxacaq. 9 dənə D-ni verəcək ki, 9D 81-ə bərabərdir. D-mi də burada rahatlıqla 9 olduğunu tapdıq. Yəni, elə bir ardıcılıqdır ki, bu ardıcılıq hər bir həddi digərindən neçə vahid böyükdür? 9 vahid böyükdür. Məsələn, sizlə nümunə gətirsə, biri 1-dir, digəri ondan 9 vahid. 10-dur, o biri 19-dur və s. Və ilaxır gedən belə bir ardıcılıqdır. Keçək ədədi silsilənin növbəti hissəsini, yəni silsilə fərqinin izahını verdik, əminəm ki, hər kəsə anlaşılan oldu. Demək, dostlar, birinci bu düsturu bura yazın, sonra buna geri dönəcəyik. AM bərabərdir, A1 üstə gəlsin, D vurulmuş, M-1.
O qalsın, gözünüzü qorxutmasın. Məsələn, bir A5 götürün burada. Baxın. A5-i mənim könlüm istəyər, A1 üstə gəl, 4 də yazıram. İstərəm A2 üstə gəl, 3 də yazıram. İstərəm A3 üstə gəlsin, 2 də yazıram. İstərəm, istəklərim bitmir də, A4 üstə gəl, D formasında yazaram ki, bunların hər biri A5-ə bərabərdir. Hardan bilirəm A5-ə bərabərdir? İndekslərin toplamı 5-i verdiyi sürəcdə istədiyim kimi yaza bilərəm. 2 üstə gəl, 3, 5 də, A3 üstə gəl, 2, 5 də, 4 dən 1 dəyini toplayıram. Hər biri 5-i verdiyi sürəcdə yaza bilərəm. Yəni, təkrar burada yazıram. Məsələn, A10-u gönlüm istəyər, A8 üstə gəlsin, 2D və s. və ilaxır yazıram. Bu düstur buradan əmələ gəlir. Məsələn, A5-dən götürsəm, burada bax, A5 bərabərdir. A1 hər zaman var, birinci əd bizə lazımdır. Üstə gəlsin, D vurulsun, E-nin 5-də axı, 5-dən biri çıxan nəsə edəcək? 4, yəni A1 üstə gəlsin, 4D kimi yaza bildik. Baxın, belə bir ardıcılıq, konkret bu lövhədə yazdığım ardıcılıqdan yola çıxaramsa, deyək ki, belə deyək də, A3-ü verib mənə, neçədir bu, A3-üm 9-dur, özümüzdən sual üzərdək. Sislə fərqi neçədir? 3-dür, az öncə bunlara ayıb baxdıq, sislə fərqi 3-dür. Tutaq məndən soruşur, A10-u tapın. A10 bərabər sual. A10 bərabər sual. A10 soruşursa məndən, demək, necə yazacağım? Əlimdəki malzəməyə görə, əlimdə A3 ilə veribsə, yola A3 ilə çıxacağım. Yazacağım, A3 üstə gəl, 10 olması üçün neçə D lazımdır? 7D. A3-üm 9-dur, gətir nəzərə alıram burada, üstə gəlsin. D-im 3-dür, 7-ni 3-ə vuracağım, eləyəcək. 21 ki, toplamı neçə eləyəcək? 30. Yəni, həqiqətən də bu A10-a bərabərdir. Yəni, həqiqətən 10-cu əhdin neçədir? 30 olaraq özünüz də gördünüz. Məsələn, test toplusunda birinci suala baxaq. Orada da təkrar sizə anlaşılan olsun. Onu da yazın, düstur qalsın belə. Məsələn, nə yazıb burada? Mənfi 5, mənfi 8, bax, mənfi 5 nöqtə vergül, mənfi 8 nöqtə vergül, mənfi 11, mənfi 14 və s. belə bir ardıcılıqdır. Və özü şərtdə deyir ki, bu ədədi silsilərdir. Mütləq ədədi silsilər deməyə məhkumdur. Çünki, dediyim kimi, ardıcılıq çoxdur. Bunun birinci əhdi neçədir? Hamımız gördük, mənfi 5. İkinci əhdi neçədir? Mənfi 8. Digərlərini də artıra bilərik, şübhəsiz. Silsilə fərqi, ümumiyyətlə, bir ardıcılıq görəndə hər zaman, baxın, bunun artımı neçə vaid artır. Silsilə fərqi mütləq axtarıb tapın. Silsilə fərqini tapmaq üçün A2-dən D bərabərdir. Mən bilirəm, bilənlər var ki, mənfi 3 nə var ki, burada deyirsiniz. Amma dostlar, hər şey öz arşımızdan ölçmür. Uşaqlar var ki, çətinlik çəkin, ona görə mən də məcburam. Yəni, bu mənə də xoş deyir. Əksə, xırdalığa çox gələndə özüm də çaşıram, diqqətli eləyə bilirəm. Mənfi 8 çıxılsın, A2 çıxılsın, A1, düzdür mü? Mənfi 8 çıxılsın, mənfi 5. Bu da D bərabər olacaq, mənfi, mənfi, müsbət, ki, qoçun başı bir qazanda qaynamaz. Mənfi 8 eləcə mənfi 3, yəni silsilə fərqində mənfi 3. Yəni, bu elə bir ardıcılıqdır ki, aralarındakı hər biri digərdən mənfi 3 qədər kiçikdir. Aha, məndən də nəyə soruşur, onu yazmadım. 9-cu əhdi soruşur, deyir ki, A9-u tap. Düzdür, götürüb yeri gəlmişkən, qustar üsulman eləyənə, bir budursa, üstünə mənfi 3-3 gəlib, 9-cu əhdi tapa bilərsin. Amma sabah sənə 20-ci, 30-cu, 50-ci əhdi eləyəndə bu çıxış yolu deyil. Demək ki, tapdım da, A9-u tapmaq istəyirəm, baxın. A9-u mənim paşa könlüm istəyərəm, A1-im məlum, A2-im məlum, A3-üm, A4-üm məlum. Könlüm necə istəyir, elə yazıram. Ürəyim istəyir, 11 yazıram, 3-cü əhdim. A3 üstə gəlsin. 9 eləməsi üçün neçə olmalı? 6 deyil. İstəyərəm, könlüm istəyər, A2 üstə gəlsin, 7 deyil. Əlindəki malzəmələrə görə də. İstəyərəm, A4 üstə gəlsin, 5 deyil. Hər bir hal ikarda. Bunları mən ona görə yazdım ki, bunların hər biri indeksləri 9 elədiyi sürəcdə ürəyiniz necə istəyir, elə də yaza bilərsiniz. Məsələn, A3-ün hər birində yazdım, sizə anlaşılan olsun. A3-ün məsələdə 3-cü əhdim. Mənfi 11. Üstə gəlsin, 6 D, 6 vurulsun, D-in mənfi 3-də axı, mənfi 3. O da neyəcək? Mənfi 11, üstə çıxılsın, 18, mənfi 29. Cavabı mənfi 29. Gəl, burada da birində də baxaq, digərini özünüz yoxlayın. İkinci əhdi, mənfi 8-dir. Üstə gəlsin, 7 vurulsun, D-in neçədir? Təkrar deyək, mənfi 3. O da bərabər olacaq, mənfi 8 üstə gəlsin, çıxılsın, 21, o da mənfi 29. Yəni, istənilərini götürsəz,
cevabın mənfi 29'a beraber olduğunu göreceksiniz. Belə, devam edelim dostlar. Az önce izah edelim ki, hattları bir-birinden çıxanda, məsələn A10'dan A4 çıxanda, çıxma neyi bildirildi, neyi ifadə edildi? D'ni. 10'dan 4'ü de çıxırdım, olur da 6'dı. Yəqin ki, bunda bir problem yoxdur. Yaxşı, deyə bilərsiniz, bəs birden her zaman çıxacaq deyə, çıxma olacaq deyə bir şey yoxdur ki, məsələn A10 üstə gəl A4. Toplayanda ne inəcək? Ne inəcək? Bax, mən sizə deyirəm. 10'dan 4, bak burada neçədən hədd var? 2 dənə, ikisini yazıram. Həddini ilə yazıram. Bura neçə yazırım? İndeksinə, bax, belə eləyəcək. 10'dan 4'ü toplayacağım, eləcək 14. 14'ü olan sahinə böləcəm. 2A 7'ye bərabərdir. Tam aydın olmazsa təkrar bu izah edirəm. Baxın, məsələn, A4 üstə gəlsin A8. Və yaxud da ki, A3 üstə gəlsin A5 üstə gəlsin A4. Daha doğrusu, olsun, acıl yazı da bilərdi. Və yaxud da ki, A1 üstə gəlsin, A2 üstə gəlsin, A3 üstə gəlsin, A6. Diqqətlə baxın. İndekslərini toplayın özünüz. Baxın, neçə edir? Hər bir indeksi ayrı-ayrılıqda. 12-yə bərabər, düzdürmü? 8, 4, 12, burada 9, 12, 3, 6, 12. Bak, bu 12'ni biz belə yazacağız. Hər 3'ü 12 vermediğindən asılı olaraq hədlərinin sayına göre yazacağım. 12 isə, bak, 2 dənə hədd var. İkisini yazdım. 4'ün üstüne 8 geldi, 12. 12'ni A6 şəklində yazacağım. Yəni 12'ni bunun sayına böldük. Neçə dənə hədd var? 3 dənə. A'sını da yazar. A'nın indeksinde ne yazar deyiciksə, 12'ni böləcəm onların sayına. Neçə dənə var burada? 3. 12'ni 3'ə böləcəm 4. Neçə dənə hədd var burada? 4 dənə. A'sını da yazdım. 12'ni böləcəm onların sayına. 12'ni böləcəm 4'ə edəcək. 4, A, 3. Yəni, indeksindən asılı olaraq sayına toplayıb böləcəyik. Bak, təkrar yenə burada yazacağım. Məsələn, A8 üstə gəlsin, A10. 2 dənə hədd var, ikisini yazacağım. 3 dənə olsaydı, 3 hədd yazardım. 2, A'sını da yazıram. Hə, burada nə yazdığımı düşünürsənsə, deyirəm, bax, indekslərini toplayıram, bölürəm onların sayını. 2 hədd varsa, 2'ye böləcəm. 2A 9 deməkdir bunlar. Deyə bilərsiniz, hər zaman cüt olacağını, cüt olacaq deyə bir şey yoxdur. Şübhəsiz bunların hər birinə aid çalışmalarda bərabər baxacaq. Yəni, bunu ona görə yazdım ki, birazdan misallar eləyəcəyik, sizə tam aydın olsun. Hər zaman çıxma deyə bir şey yoxdur. Cəm halında da bunu bu formada yazırım. Lap bunu mən, belə deyək də, mənasını da göstərim sizə. Məsələn, burada A4 üstə gəl A8. Məsələn, bir dənə bura baxın. A4 üstə gəl A8 bərabərdir. Tutaq ki, bilmirik bu qaydanı necə tapacaq. A4-ü mən belə yaza bilərəm. A4, daha doğrusu, A1 üstə gəl neçədir? A1 üstə gəlsin 3-dir. Üstə gəlsin. A8-i necə yaza bilərəm? A1 üstə gəlsin 7-dir. A1 üstə gəl A1. Neçə A1 eləyir? 2 dənə A1. 3-də üstə gəl 7-dir. Neçədə eləyir? 10-dir. Düzdür mü? 2-ni ortaq nəyə çıxaracaq mötərzə farzı? Nə qalacaq burada? A1 üstə gəlsin 5-dir. A1 üstə gəl 5-dir. A6 demək deyil mi? A6. İkisini də aqqın qarşısına 2A6-ya bərabər ki, ki, biz daha rahat, daha sürətli yoldan tapdıq. Bu da onun çıxarılışıdır. Yəni, çıxarılış həvəskarlarında olanlar üçün bu da onun çıxarılışı oldu. Amma daha rahat, daha lakonik yol budur. Məsələn, oxşar 32 nömrəli çalışmaya baxaq. 32 nömrəli çalışmaya baxaq. Demək, aha, üzrünü sayın. Demək, nə deyir? A50 böl A20 mənfi 20 A50 bölünsün A20 bərabər mənfi 1 olarsa neçənci əddi 0-dır. Demək, panikləmək yox. Çarpaz vurursan A50 bərabərdir mənfi A20-yə. Sonra deyirsən, sonra deyirəm, bir də keçək bunu sola. Olacaq A50 üstə gəlsin A20 bərabərdir 0. Aha, az öncə dediyimiz qaydanı tətbiq eləsək, 2 dənə hədd var. 2A 50 üstünə 20 gəldi, neçə edəcək? 70. 70-i də o 2 həddə bölsək 35. 2A 35 bərabər 0. Zəni 2X bərabər 0. Yəni A 35 burada nəyə bərabərdir? 0-a bərabərdir. Ki, məndən də soruşur ki, neçənci həddi 0-a bərabərdir? Cavab burada neçənci hədd oldu dostlar? 35-ci həddi 0-a bərabər olduğunu tapdıq. Bu qaydada ümid edirik ki, xatirinizdə qalsın. Şübhəsiz, ədəd siz sənin ilk N həddinin cəmi üstündə bunlardan çox-çox istifadə edəcəyik. Daha orada
anlaşılan olacaq. Eğer ki burada tam anlamadınızsa. Dostlar, öyrəndiyimizə aid misal bir iki nümunəsinə baxaq. A13-ü verib 34 nömrəli test topusunda 141 səhifə, 141-ci səhifədə A13 19-dur. A700 deyil, A21-i soruşur məndən. Cəmini soruşur. Cəmin isə bu superdir. Az öncə etdiyimiz qaydaya tətbiq eləsək. İki neçə hədd var burada? İki hədd. A'sını da yazıram. İndeksləri toplayıram. Neçə edir? 28. Daha doğrusu mən düz götürdüm. Baxın. A20, daha doğrusu A700 deyil, A19. A19. 700 deyil, 9, 26. 26'nı bunların sayına bölünmesi edilir. 13. Aha. Dolayısıyla benden, bak bu oyunda cümle yazmak evde, 2 A13'ü soruşur da benden. A13 de 19'dur. Getirirəm, yazıram. 2, 19. 2, vur 19. O da edilecek. 38'e beraber olacak. Daha rahat yoluyla. Mesela 32, 33, 34, 35, 36 da hatta buna ait misallardır ki, bildiklerinizi tətbiq edin, daha sizden mükemmel beyninizdə qalsın və unutulmasın. Dostlar, devam edelim. Demek ki, ədəd seçilərin ilk en həddinin zəminin düsturuna yavaş-yavaş adımlarla gedir. Baxın, belə bir söz deyim də, belə başlayalım. Eğer mən sizden soruşsam ki, dostum, sən mənə 5-ci həddi deyin, A5. 5-ci həddi deyəsən, orada da 15. Və yaxud da 3-cü həddi deyin, A3. 3-cü həddi neçədir? Deyirsən ki, 9. Düzdür mü? Eğer mən sənə desəm, S5 və yaxud da ki, ilk 5 həddinin cəmi, yəni bu S5 olaraq da deyilə bilər, məsələn, S5. İlk 5 həddinin cəmi, S5-i tap. Sən artıq, bir var 5-ci həddi tapmaq konkret. Bir de var, ilk 5 həddinin cəmi, ilk gördüyün 5 həddi toplamalısan. Bunu S5 demək, yəni görsəl olaraq bu demək. Yəni, əgər dedim, A1 üstə gəl, A2 üstə gəl, A3 üstə gəl, A4 üstə gəl, A5. Hə, yeri gəlmişəm, bu düsturu buraya yazmışam, gözünüzü qorxutmasın. İndi bunun çıxarışını verməyə çalışıram. Daha rahat olacaqsınız, daha rahat anlayacaqsınız. S5 demək bu deməkdir. Yəni S10 demək 10 həddini toplayırsan cəmini tapmaq. Nüşbəsində bunu oturub hesablayacaq halımız yoxdur. S4 demək nə deməkdir məsələn? İlk 4 həddinin cəmi. A1 üstə gəl, A2 üstə gəl, A3 üstə gəlsin, A4. Düzdür mü? Belə yazandan sonra deyirik, bəlkə bunları bir-birindən çıxaq. Düstura gedirik yavaşlar. Əgər mən bunları bir-birindən çıxsam, yəni S5 çıxılsın, S4 çıxsam, bununla bu islah gedəcək, bununla bu, bununla bu, bununla bu. Məyər nə qalacaq orada? A5. Aha, məyər elə istədiyim düsturu dolayısından çıxarışını verdim də. Yəni, adam mənə deyir ki, S5-dən, N-dən bir, buradakı hər neçə çıxsa, ondan birini azaltsam, 5-dən birini azaltsam, 4. Bərabərdir, A ilə qalacaq, A2-nin, S-nin, yəni A-N-i qalacaq. Aydın oldu mu? Bak belə yazar. S8 çıxılsın S7 bərabərdir A birincisi qalacaq. A8 nə bilim? S10 çıxılsın S9 bərabərdir A10. Aydın oldu sizə? Yəni, bu da düsturun çıxarışı. Yəni, gözünüz qorxunc olaraq, həqiqətən yazış olaraq belə qorxunc görünür. İndeksdə falan filan, yəni, tükürpətçisi ola bilər imkin olaraq. Amma işin məntiqini anlayana sonra qorxulu bir şey yoxdur. Təkrar edirəm, məsələn, S19 çıxılsın, S18 aynı ilə qalacaq. Düşünürsən, 18 mi, 19 mu qalır da ən birincisi və yaxud da ən böyüyü. Necə istəyirsiniz, əzbərləyin, yadınızda saxlayın, sizin seçdiyiniz metodda. İndi buna uyğun test toplusunda, məsələn, bir nə eləyəcəm? Şübhəsiz misallar çoxdur buna aid. Məsələn, 39 nömrəli çalışmanı həll eləsək, anı silgimiz. Siz 39 nömrəli çalışmaya oradan baxın, test toplumuzda. Ben de bunu burada yazayım yavaş yavaş ki daha anlaşılan, daha rahat olsun. Demek ne deyir mən adam? 39'da. SM beraberdir. Bax, növbəsini yazıram. SM beraberdir. 2 tane N vurulsun. N çıxılsın 1. Düsturu ile verilmiş ədəsin A7'ni tapın. Ne güzel. A7'ni veribsə, SM ile A7'ni necə əlaqələndirəm düşünürsənsə, dediyimiz istinadən. A7 nə deməkdir? Mən S7-dən elə S6-nı çıxanda A7-ni verir də. Düzdür mü? Yəni, dolayısıyla N-in yerinə bir dəfə 7 verəcəm. 2 vurulsun, baxın, 7 bölsün, 7 daha vurulsun, 7 çıxılsın, 1. Bir dəfə də 6 verəcəm. S6 bərabərdir. 2 vurulsun, 6. 6 çıxılsın, 1. 7-dən 1 çıxdım, neçə elədir? Bu 2-ni 7-yə vurduq, 14.
7'den de 1 çıxdım 6. Vurdum elədi 84. Bakalım aşağıda hesabdan alınır. 2'ni 6'ya vurdum. 12. 6'dan 1 çıxdım 5. Bu da elədi 60. Məndən S7'dən S6'ını çıxanda zaten A7'ini verir. Yəni elə 84. Dolayısıyla 84'dən 60'ı çıxsam A7'ini verəcək ki A7 də burada nəyə bərabər olacaq? 24'ə bərabərdir. A7 bərabərdir 24. Dostlar, çox da çətin deyil, hətta çox da yox, necə çətin deyil. Sadəcə işin məntiqini anlayın. Məsələn, versəydi A8'i tapdı, A11'i desəydi, yazardım mən. S11 çıxılsın, A11 məsələn də soruşsaydı, yazardım S11 çıxılsın, S10. Yəni, eyni yerinə bir dəfə 11 qoyardım, bir dəfə də 10 qoyardım və aldığım nəticələr bir-birinə çıxacaqdım, cavabı tapacaqdım. Bu düsturu budur, bunu dedik. Hə, S1 A1'ə bərabərdir, bu anlaşılandı. Yəni, ilk bir həddi zaten bir həddi vardır. S1'i, yəni S1'i tapmış, A1'i tapmış. Eyni şey. Amma S2 A2'ye bərabər deyil. Uşaqlar aradan qarışdırır. Deyirsən ki, ay babam, S1 A1'dir. Uşaq düşünür ki, S2 də A2'dir. Yəni, əsla yanlışdır. Yəni, S2 nə deməkdir? A1 üstə gəl A2. Adətən yanlışlıqlar olur. Uşaqlar düşünür ki, S2 A2'dir. S1 A1 olacaqsa, S2 də A1 üstə gəl A2 olmalıdır. Belə. Keçək ədəd sistemin ilk en həddinin cəmi düsturuna. Dostlar, ədəd sistemin ilk en həddinin cəmi düsturu. Düstura keçməmişdən öncə belə bir əhvalat danışım. Demək, düsturun yaranma, necə yaranma? Demək, bir gün müəllim girib, təsəvvür edin, olur. Dərsə girib, dərs keçməyə həvəsi, keyfi olmuyor. Yəni, neyinib, neynəmiyim? Deyir ki, uşaqlar, birdən yüzə qədər bütün ədədlərin cəmini tapın. Və oturub istirahat edilmiş və öz işinə məşğul olmuş, əl qərəzdə dərs keçməyə həvəsi olmuyubmuş. Adamlardan biri, məyər bu adam Gauss imiş ki, Gauss teoremi var. Hamadan birinci cavab verir. Müəllim həmin vaxtı şokda olur, dostum sən necə tapdın, necə belə sürətlə tapdın, o vaxt şübhəsi düstur falan filan yox idi. Adam izah edir, deyir, çıx löfəyi izah edə görüm. Adam deyib ki, müəllim, mən əyərləri bir ilə yüzü toplasam, baxın, bir ilə yüzü, 2 ilə 99-u, şübhəsiz bunları artırırlar, 3 ilə 98-i, 4 ilə falan filan filan, hər birini toplasam, cəmi neyə gəcək? Məsələn, 1 ilə 100 topladım, nədir? 101. 2 ilə 99-u, 101. 3 ilə 98-i, 101. Yəni, dediyim kimi, 4 ilə 97-ini, 5 ilə falan filan, 50 ilə 51-i, axırda, hər biri 101-i gəcək. Ama deyir, sonra, deyir ki, neçə dənə burada ədəd var, 100 dənə, neçə dənə belə cüddü yəmələ gələcək ki, ikisini toplayanda 101 eləyəcək. Adam deyir, 50 dənə, müəllim daha doğrusu deyir, 50 dənə. Demək, müəllim, mən elə 50 dənə 101-i bir-birinə vursam, cavabı tapacam. 5, 0, 5050. Yəni, müəllim həm vaxtı şübhət şokda olub ki, yəni, düsturu yox, dediyim kimi falan yox. Adam deyir, cavabı tapıb ki, birdən 100-ə qədər ilk, 1-dən 100-ə qədər ilk ədədlərin cəmi 5050-yə bərabərdir. Məyər Gauss bunu belə tapıb. Təkrar edirəm, baxın, birinci ilə ikincini, hər bir həddi 50 dənə belə cüddük var ki, toplayanda, yəni eyni məsafədə olanda, yəni 1 ilə 100, 2 ilə 99, 3 ilə 98, 4 ilə 97, nə bilir? Belə-belə gedəndə 50 dənə cüddük var ki, onları toplayanda 101-ə bərabərdir. 50-ni 101-ə vurub, 5050-yə alıb ki, o da deyib, 1-dən 100-ə qədərdən cəmini tapdım. Yəni, müəllim o vaxta görə şokda olur. Nəyəsə, düsturun çıxarılışının, sonra düstura bunu dağıdırlar. Gəl, özümüzün düsturu cəldir. Baxın, ilk en əhdinin cəmin düsturu. Adam birinci əhddən A1-i, birinci əhdinin qəqbi üstə gəlir, sonuncu əhd. Sonuncu əhd neçədir? İndi burada 100 dənədir, sabah verəcək 100, ilk 150-lərdir, 120-lər fərq yox. Yəni, ona görə deyirəm AN-i. Bunu toplayır, sonra neyinir? Toplayandan sonra bunu sabah verəcək. Sonra sonuncu həd neçədirsə, burada neçə idi? 100. Sabah 120 olacaq, bilmirəm. O 100-ü götürüb, bölüb nəyə? Yarısına bölüb. Düzdür, 100-ü 2-yə bölüb ki, 50 dənə belə cüddük var. Yəni, düstur əmələ gəldi. Yəni, bizim kitablar və sahiblərimizdə forma olaraq budur. A1 üstə gəlsin, AN bölünsün, 2 bulunsun, N. Düsturumuz budur. Yəni, belə yaranır, dostlar. Ədəd sistemin əl qələsi, misala gəldikdə, ədəd sistemin ilk en həddinin cəmi düsturu. Biri də var, onu da birazdan izah edəcəm. Yəni, şübhəsiz bunun kökünün üzərində qurulub. Yəni, əsas ana düstur A1 üstə gəlsin, AN bölünsün, 2 vurulsun, N düsturu ilə hesablanır. Bu da ədəd sistemin cəmi düsturu, bu da yaranma tarixi. Keçək misallara.
A15. A15 beraberdir 5. 3 29 hərflinin cəmi. Yəni bu cümlə olaraq bu deməkdir. Baxın, riyaziyyat ona görə yaxşı fəndir ki, cümlələri sevmir. Bax, qısaca bunu verir. A15 5 29-u tap. Sən də verdiyimə istinad edib S29 bərabərdir. N7 29 yazalım. A1 hər zaman olmağa məcburdur. Üstə gəlsin 29-cu ətdi. A, N7 29 yazalım da. 29 böl 2 vur 29. Bax, forma olaraq bu olur. N7 29 yazalım. Az öncə etdiyimizin artıq tətbiqlərinin zamanı gəlir. Birinin üstünə hər zaman gözünüz toplama olanda o düsturu xatırlayın. A1 üstə gəl A29. 2 dənə A, yəni bir üstə 29 gəldi. 30 elədi, böldüm 2-yə, çünki 2 hərf var. Neçə elədi? A15. 2 A15 bölünsün. 2 vurulsun 29. Düzdür mü? Nələr ixtisar gedir buradan? Eşik olsun. Qaldı A15 vurulsun 29. Yəni A15-in də zaten məlum. Neçədir? 5. Yəni 5 vur 29. Bu da 5-dən 9-un 45. 4 yaxda 1, 4, 5, 145 edir ki, misalımızın cavabı, cavab elədi 145. Bax, burada dediyim kimi, az öncə öyrətdiyim cəm halında olanda sayına bölüb 2 dənə A, 32-yə bölüb 2 A15 deməkdir. Keçək növbəti misala, məsələn, 25 eləyək. Test oxusunlar, 25-ci sual. Siz baxın, mən də lövbəni sizin olacaq. S25. Daha doğrusu 25-ci sual. S25. A6-nı verir. 3. Mənə deyir ki, ilk 11 əhdini cəmi. S11-i tap. Yenə də nopani, relax, geçən. S11-i necə yazırsan? S11 bərabərdir. A1 üstə gəlsin. AN. Yəni, N-ni yerinə artıq 11 yazırsan. 11, mükəmməlsin. Vurulsun. 11. Üstürə istinad elədim. 11-in üstünə, 1-in üstünə 11 gəldi. 12. 2 dənə A, 12-ni 2-yə bölünür, neçə edir? 2A6 deməkdir də. Bunun çıxarılışını da vermişəm. 2A6 deməkdir. 2A6 bölü 2, vurulsun 11 deməkdir, qısacası. Bunlar getdi, nə qaldı? A6 vur 11. A6-ını da zaten verir, 3-dür. 3-ü 11-ə vuracaq, 33. Gördüncə də hər şeyi rahat, sərbəst şəkildə tapa bilirik. Məsələn, 41 nömrəli çalışmaya baxaq. 41 nömrəli çalışmada S9-u verir 72, bax, S9 bərabər 72, A5-i tap, A5 bərabər sual, yenə də həyəcanlanmağa heç bir səbəb, yoxdur, aha, S9 deyirsə, yazaqlar, S9 bərabər, A1 üstə gəl, A9 bölünsün, 2 vurulsun, 9, bərabərdir 72, deyir ki, bu 72-yə bərabərdir. A1 üstə gəl A9, 2 dənə A, necə edəcək? İndeksini topladın ürəyində 10, böldün 2-yə. Niyə 2-yə? Çünki 2 dənə burada. A5, 2 A5 böl, 2 vur 9, bərabər 72. Düzdür, 2-lərin buradan getdi mi? Getdi. 9-la 72-də ixtisar getdi mi? Getdi. Nə qaldı? A5 bərabərdir 8, A5-in bərabərdir 8. 44-də eləyək, 44-də eləyək, sürətli eləyək ki, lazım olmaz, siz videonu saxlayın, təkrar baxa bilərsiniz. 44-də baxaq. 1 və S17, 44. S17 bərabər 34. A4, aha, A4 üstə gəl. A10 üstə gəlsin, A13-ü tap. Belə deyil də. Aha, olsun da tapaq, baxaq başımıza nə gəlir. S17 demək nə deməkdir? Yazıram təkrar. A1 üstə gəlsin, A17 bölünsün, 2 vurulsun, 17. Bərabərdir 34-də. A1 üstə A17 gəlirəm, 2 dənə A9 edir. Bölürəm 2-yə, vururam 17-yə, bərabər edirəm 34-də. Əksini düşünən varmı? Yəqin ki, yoxdur. 17 ilə 34-üm getdi, qaldı 2. Burada da 2-lər getdi, qaldı. A9 bərabər oldu 2-yə. Yəni, bu vaxt deyirsən, neyiniyim? A9-u 2 tapdım. Sonra baxırsan, səndən bunu soruşur axı. Düzdür. Bunu 3 dənə yazıram. 3 dənə. A-sını da yazıram. Neçə yazıram? 4-ün üstünə 10. 14, üstə gəl 13, 27. 27-ni bunun ədədi ortası falan kimi tapsaq. 27-ni 3-ə bölsəm, 3 dənə A9.
Süper. 3A 9'u soruşur da dolayısıyla mənim. Mənim baxıram A 9'da verib deyik ki, nə gözəl. 3'ü vuracağım 2'ye beraber olacak 6'ya dostlar. Devam edelim. Demek bundan önce elədiyimiz her bir ədəd sizlerin ilk enətinin cəmində bu indekslerin cəmi cüt edirdi. Ki burada görəcəm ki tək edəcək. Ki bayağıdan yəqin ki ürəyinizdə sualınız qalıb. O formada ne inəcəyik? Baxaq. S20'ni soruşmur. Olsun. Yazacağım. A1 üstə gəlsin. A20 bölünsün. 2 vurulsun. 20. Bir üstünə 20 gələndə bu yenə də yazılış olaraq düzgün olmaya bilər. Heç bir ədəbiyyatda vəsaitdə yoxdur. Amma daha praktik yolu mən sizə demək istəyirəm. A1 üstə gəl A20 21 edir. 21-i bunların 2 saniyə 2-yə böləcəm. 3 olsaydı amma eləyə də 3 A 7. Təəssüf ki 2 dənədir. 21-i 2-yə böləcəm. 2 A 10 tam 10.5 edəcək. Olsun. Bölünsün. 2 vurulsun 20. 2-lərin ixtisarı getdimi? Getdi. Qaldı A 10 tam 10.5 vurulsun 20. Bu qalsın belə. Baxaq başımıza nə gəlir. Bura baxaq. Qruplaşdırım. 4-dən 16, 20. 20 isə 37, 42. 42-ni 1, 2, 3, 4-də böləcəm. 4 A 10 tam 10'da 5 eləyəcək. 4 A 10 tam 10'da 5 böl 40. Təzədən deyirəm 42-ni 4-də böldüm. 10 tam 10'da 5 eləyəcək. Bu da eləyəcək A 10 tam 10'da 5 bərabər deyil 10. A 10 tam 10'da 5 10'a bərabərsə bunu yerinə 10 yazım. Yəni 10 vurulsun 20 bərabər neçəyə dostlar? 200-ə bərabərdir ki, doğru cavabımız da burada olacaq A variantı. Burada həm də nəyi demək istəyirəm? Burada ilkin olaraq ola bilər, unutdum. Baxın, əyrləri, arada bunu yazaq ki, burada. A1 üstə gəlsin A5 ilə, A2 üstə gəlsin A4 eyni nəticənin, indekslərin cəmi 6 elədiyi sürəkdə fərqi yoxdur. Bax, həqiqətən bax, A1 ilə A5-in cəmi necə deyir? 15 üstə gəl 3, 18, məsələn, burada 18 edirsə, dolayısıyla A2 üstə gəl A4 da 18 edir məndir. A2 üstə gəlsin A4. 12 üstə 6 gəlində bu da 18 edir. Yəni indekslərin cəmini həmin vaxtda fikir vermək lazımdır. Əgər indekslərin cəmi eynidirsə, burada da məsələn A10 tam 15, 10 edirsə, yəni dolayısıyla eyni nəticəni verir də 10-a bərabərdir. Burada 10 tam 15, 10-dur. Onu da 20-yə vurdum. Cavab 200 elədi. Təkrar edirəm. Vəsaitlərdə yoxdur. Hər zaman belə deyək də, cüt ədəd alanda ola bilər, anlaşılan olur. Tək ədəd olanda da qorxmayın. Bölün. Əmin olun ki, digərdə eyni nəticəni verəcək. Aparıb orada yerinə nəzərə alıb, cavabı əldə edə bilərsiniz. Dostlar, davam edək. Demək, ədəd sistemin ilk enətin cəminin bu düsturu, yəni nə üçün lazımdır, hardan əmələ gəlir, kim yazdı, orijinalı budur, bu bundan əmələ gəlmədi. Hardan necə olubsa, bax deyirəm. Bunu ilkində bu düsturu yazmışdınız, düzdür mü? AM bərabərdir, A1 üstə gəlmiş, D vurulmuş, M-1. Mən götürüb burada A1-i olduğu kimi yazıram. AN-in yerinə bunu yazsam, bax, AN-in yerini görmüyün, bunu yazsam. Zaten görünür ki, A1 üstə gəlsin, A1, 2, A1. Üstə gəlsin, gerisində D üstə gəlmiş, N çıx 1, bölünsün, 2 vurulsun, N düstur əmr. Yəni, bunu deməyim oldu ki, AN-in yerinə bunu götürüb yazsam, eyni bu əmələ gəlib çıxacaq. Çalışmasına baxaq. Baxın, məndən 29 nömrəli çalışmada ilk 13 ədədin cəmini soruşur. Bunu hər iki cür edir. S 13-ü soruşur. Ya mən birinci düsturu tövsiyə edirəm. Yəni, mən əgər S 13-ü birinci düsturla yazsam, yazacağım. S1, S 13 bərabərdir. A1 üstə gəlsin, A 13 bölünsün, 2 vurulsun, 13. Deyə bilərsən, 13-üm yoxdur axı. Düzdür. Və yaxud da sən bunun 2A 14, 2A 7 edib, A 7-ni də tapa bilərsən. Yəni, kimə necə rahatdırsa da, mən burada yol çoxdur. Buradan A 13-ü tapmaq istəyirsən, sənə yazıram A 13 bərabərdir, dediyim düstur istəyirəm. A1 üstə gəlsin, neçədir? 12D. A1-i neçədir? 2. Üstə gəlsin, 12 vurulmuş, D-i neçədir? 3-də 1. O da eləyəcək, 3-dən 12 ixtisar deyil. 4, 6. Yəni, A 13-ün dolayısıyla oldu 6. A 13-üm 6-dır, bax, tapaq. A1-im 2-dir. 2-nin üstünə 6 gəldim. Yazımda bax, 2 üstə gəlsin, 6. Bölünsün 2, vurulsun 13. 2-nin üstünə 6 gəldim, 8. 8-i 2-yə böldüm. 4, 4-ü 13-ə vurdum. 4-ü 13-ə vuranda elədi 52. Cavabında C variantı. Bax, ilk düsturdan istifadə edib tapdım. A 13 mənə lazım idi də, düzdür mü? Birinci düstura istinad edəndə. A1-im var, D-im var. A13-ü tapıram, işim rahat olur.
Mesela bu düsturu yeni gelmişim, beynimizi doldurup yüklemeyin. Diğer ki anı da örgü açıp size bir de onunla edeyek. Bir de onunla edeyek. Ona ne resah yazacağım? SM ve S13 beraberdir. 2 A, A birim neçədir? A birim 2'dir, daha uzun yazmıyor da. Üstüne gelsin, D'im neçədir? 3'de 1 vurulsun. N minus 1, 13'den 1 çıkacağım, edəcək 12. Bölünsün 2, vurulsun 13. Buradan edəcək 4, üstüne gelsin, 3'den 12 ixtisar edəcək, bu da edəcək 4, bölünsün 2, vurulsun 13. 8'i 2'ye böleceğim, 4, 4'ü 13'e vuracağım, 52 edəcək ki, hər bir halükarda eyni edir. Sadəcə, yəni, ana düsturumuz budur. Mənə A13 maraqlısı, burada yenə deyirəm, A1 ilə 13 toplayıb, 2 A7 də tapa bilərəm, 2 ixtisar. A7-ni tapıb burada rahatlığına yerinə qoya bilərsiniz. Dostlar, belə istəyirəm yekunlaşdırım, çünki yəni ki, demədiyim hissələr də qaldı. Burada bir misal gördüm, onu da deyim. İnşallah növbəti video dərsimizdə həndəs silsilədən danışacağam. Həndəs silsilə ədəd silsilənin demək olaraq eynisidir. Sadəcə ədəd silsilə vahid qədər artırsa, həndəs silsilə dəfə qədər artır, yəni 3 dəfə. Məsələn, burada belə bir 53 nömrəyə çalışma. Onu da izah edeyim, yekunlaşdıraq. 2, x üstə gəlsin. 2, nöqtə vergi 8. Bir x-i tapın. Ədəd silsilədə belə bir qanun uyğunluq var da. Ortadakı hədd, məsələn, tutaq ki, 6-nı görmürsən. 6-nı görmürsənsə, deyirəm, 3-lə 9-u toplayıram, bölürəm 2-yə 6-yə. Və yaxud da 12-dən eyni məsafədə olan uzaqlıqda. Biri 18 olsun, biri 6 olsun. 18 üstünə 6 gəlirəm, 24, bölürəm 2, 12. Yəni, ardıcıl həddsə ortadakı bərabər olmalıdır. Kənarları toplayıram, bölürəm 2-yə. Neyse ilk 10, 12'ye bölürəm 5. X üstə gəl 2 bərabərdir 5. X-in demək yad 3-ə bərabərdir. Aydın oldu, ortadakı hədd bərabərdir. Eyni uzaqlıqda olan, eyni uzaqlıqda olan hədləri toplayıb, sayına bölürəm ki, X-i də 3 tapıram. Belə dostlar, özünüzə yaxşı baxın. İnşallah növbəti video dərslərdə görüşənə dək. Dediklərimi yaxşı öyrənsəniz, əmin olun ki, o digər misallarda rahatlıqla həll edə bilərsiniz. Hələlik, Allah amanında.